Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölməsində qeyd edin. Rusiyanın Ukraynaya karşı geniş miqyaslı təcavüzü Finlandiya ve İsveç'i kısa müddətdə NATO'ya üzv olmağa tələsdirir. Bu fonda isə Alyans Ukraynanı müdafiə mövqeyindən uzaqlaşır. Alp.az xəbər verir ki, bunu Ukraynalı politolog Grigori Perepilitsa deyib. Ekspertin fikrincə, Finlandiya və İsveç Rusiya ilə müharibə etmək niyyətində deyil və Rus ordusunun mümkün təcavüzündən qorunmaq yolu NATO'ya gedən yolu seçib. Bəs Rusiya nə cavab verəcək? Heç nə, Rusiya qoşunları Ukraynada ilişib qalıb. Üstəlik, əvvəllər Rusiya NATO'nun şərq cinahında Alyansdan daha üstün idisə, Ukrayna bu vəziyyəti dəyişib. Bugün NATO Ukraynanı müdafiə etmir, Ukrayna isə onun şərq cinahını müdafiə edir, politolog bildirib. Perepilitsa Ukraynanın Rusiya ordusunun döyüş qabiliyyətini ciddi şəkildə zəiflətdiyini vurğulayıb. Eyni zamanda ekspert deyib ki, Finlandiya Rusiya qoşunlarının işğal risklərini dərk edir. Buna görə də qısa vaxtda NATO'ya üzv olmağa çalışırlar. Perepilitsanın proqnozuna görə Vladimir Putin Finlandiyada xüsusi əməliyyat başlamayacaq, eyni zamanda qoşunlarını Ukraynadan çıxarmalı olacaq. NATO'nun Finlandiya və İsveç'i öz sıralarına qəbul edib etməməsinə gəlincə, düşünürəm ki, bu alyansın standartlarına uyğunluğun yoxlanılmasından dərhal sonra baş verəcək. Bu təcili verilmiş siyasi qərar eləcə də NATO'nun Rusiyanın ultimatumuna cavabı olacaq, politolog qeyd edib.